Salam əziz tamaşaçılar, mən Zeyni Ömər və mənim videoma xoş gəlmişsiniz. Bugün mən sizə Brawl Stars'da pen mücadiləsindən qazandığım yeni kromatik karakterini göstərəcəyəm. O can etdi. Gördüyünüz kimi rütbəsi bir kupası sıfırdır. Bayaq çıxartdım bunu kutudan, pen mücadiləsində büyük kutudan. 32 altın yazdı və Canet çıxdı gizemli formunda. Baxın, burada yazır, bu sezon Canet gizemli indirlik seviyyəsində açılır yazır. Hər sezonda kromatiklər efsanevi, öz sezonunda efsanevi, sonra gizemli, sonra da distansı olur. Məsəlçün, baxın, indi distansı indirlikdə açılır. Canetin seviyyəsini mən 3 etmişəm. Hal-hazırda Canetin hasarı 1100-dür, yəni 1100 vurur. Və gördüyünüz kimi pen mücadiləsində sizə göstərdim. Pen mücadiləsində heç bir dəfə də yenilməmişəm. 5 dənə qalibiyyətim var və bunu davam etdirəcəyim. Bir dəfə də 4 dəfə uduza bilərəm. Bizi dəfə də uduzmamışam. Çünki baxın, buradan takım ara, üye ara seçeneği var. Buradan mən həmişə mücadelelerde oradan üye ara axtarıram və bu dəfə mənə çıxan üyeler çox yaxşı oynadığı üçün, pro olduğu üçün mən bunu heç ucuzmadan 5 qalibiyyətə gətirdim. Elmas masada da, ödül abına da, soyqunda da heç ucuzmadım. Buradakı büyük kutudan Canet çıxdı, elmas qapmacada verilən. Bu birisi büyük kutularda açacağım. Bundan sonra 3 büyük kutu daha var. Sonra Penny'nin rozeti var, 400 altın var. Bunlar da açmaq istəyirəm. Və biz buradan Canet ilə oynamağa başlayaq. Tək hesablaşmada. Canetin mənzilini burada mən uzatmıram, özü avtomatik olaraq uzanır. Amma avtoya basanda mənzil ən az formada olan formasıyla vurur. Burada bir Nita var. Az qalsın Daryl məni öldürəcəkdi. Mən uçaraq Daryl'ı da öldürdüm. 8-3'ümüz var hal-hazırda. Burada 4-3'ü bir Rosa var. Onu da öldürək. Rosa niyə kaçır? Onsa da məni öldürə bilməzdi. Kimin hasar verdik. Və indi biz savaş topuna girək Canet ilə. Qarşı tərəfdə Barley, Jesse və Shelly var. İndi mən uçacağım.
biz savaş takımına qalib gəldik. Yıldız oyuncu da biz oldu. İndi biz Canet'lə hansı etkinliyə girsək, nakata girək. Görək nakata oda biləcək mi? Məncə odarıq, çünki kupamız da azdır. Görək qarşıda rəqiblər zəifdirsə. Penny öldürdü. El Primo da öldü. Təhsil Şəli qalıb. Şəlini də mən öldürdüm. Burada uçmaq çox əlverişlidir. Yəni çox yarayır bizə. Düşmənlərin harada olduğunu tapıram. Ulduz oyuncu biz olduq. 38-ci səviyyəyə keçdik deyəm səviyyəsini. Burdan altınları götürək. 56-ın gəldi. Və 3000 kupa olacaqıq. 96 kupada yıxsaq. Bonu da ala biləcək. O da 27-ci karakterimiz olacaq. 2000 kupa. 2000 kupada 26 karakterimiz var hal-hazırda. 2009 kupada. Və onu deyim ki, canət mənim 5-ci kromatiyimdir. İndi biz canət ilə təzintəyə hesablaşmaya girək. Və bununla da videonu bitirək, təzintəyə hesablaşmadan sonra. Və gələcək videolarda Canetin də səviyyəsini yüksəldəcək. Canet çox güclü karakterdir. Burada Rosa var. Jeki ilə bu bir-birini öldürsün. Mən Jeki'ni öldürdüm. Bundakı yükü də götürək. Götürdük. 7 yükümüz oldu. Burada bu son bir karakter El Primo var. Və biz birinci olduq. Pasot saltı oldu Canetin. Əziz tamaşaçılar, videomuz burada sona çatdı. Videonu bəyəndinizsə altdan video like atmağı, abunə olmağı və səsinizə şərh yazmağı unutmayın. Sağ olun, salamat qalın. Görüşənədək.